də Magdasız. Bu elə bir vaxtdır ki, biz bütün işimizi yarı qoyub televiziya qarşısına keçdiyimiz üçün heç kim bizi qınamasın. Çünki biz Magda həm öyrənirik, həm əylənirik. Bugünkü Magda sujetlə başlayacaq və bu dəfə müxbirlərimiz hansı mövzunu hədəf alıblar, indi biləcəksiniz. Maglar, hazırda yaşadığımız dövrü texnologiya əsri adlandırsam, əminəm hamınız mənimlə razılaşarsınız. Bəs siz müasir texnologiyanın böyük qisminin təbiəti təqlid etdiyini bilirsinizmi? Bu hətta o qədər geniş yayılıb ki, elm sahəsi kimi formalaşıb biomimetika adlanır. Qədim Yunan dilindən tərcümədə biohəyat, mimetis isə təqlid bənzətmə mənasını verir. Jenin Benis tərəfindən 1997-ci ildə əsası qoyulan bu cərəyanın başlıca sürreti təbiətdə mövcud olan canlılardan ilham alınaraq yeni texnologiyaların yaradılmasıdır. Gəlin, biomimetika ilə nümunələr əsasında tanış olaq. Biomimetika elmlər arasına yeni daxil olub. Amma tarixə nəzər salsaq, bir çox biomimetrik nümunələr görə bilərik. İntibah dövrünün klassiklərindən olan Leonardo da Vinci-nin əsərlərində kifayət qədər biotəqlidlərə rast gəlinir. Fransanın simvollarından sayılan Eiffel qülləsinin strukturu sümüyün anatomik quruluşuna əsaslanır. Münhen stadionunun möhtəşəm dam örtüyü isə cırcırama qanadlarından ilham alınaraq inşa edilib. Modern dövrün texnologiyalarına nəzər salsaq, sualtı qayıqların hərəkət mexanizminin dəniz ilbizlərinin üzmə mexanizmi əsasında qurulduğunu görə bilərik. Eləcə də mütəxəssislər kərtənkələ və ilanların dərisindəki pulcuqların düzülüş mexanizmini metallara tətbiq etməklə onlar arasında sürtünməni 40%-ə qədər azaltmağa nail olublar. Dövrümüzün müasir sürət qatarlarında iki müxtəlif canlının təqlidi var. Sürət qatarlarının yaratdığı səs gürültüsü bayquşların qanadlarındakı lələklərin çarpaz quruluşundan, qatarların tuneldə olarkən yaratdığı təzyiq nəticəsində yaranan səs partlayışı isə su quzğunu adlı quşun dimdik formasından nümunə götürülərək aradan qaldırılır. Hal-hazırda mütəxəssislər bu sahədə yeniliklər etməyə çalışır. Elm adamları canlı orqanizmlərin, xüsusən də insan immunitetinin viruslardan qorunma mexanizminə əsaslanaraq virtual aləmdə qoruyucu bir sistem yaratmaq üçün araşdırmalar aparır. Bu artıq ənənədir. Magin qonağı var, onu birlikdə tanıyacaq, amma əvvəlcə video çarxı izləyək. Təhsil. İdman. Əyləncə. Gənclər evinin əsas məqsədi gənclərin təşəbbüslərinin dəstəklənməsi və inkişaf etdirilməsi üçün şərait yaradılması, gənclərin özlərini bir şəxs kimi müəyyən etməsi, özünü reallaşdırmasıdır. Biz indi sizlərə bu haqda geniş danışıb göstərəcəyik. Gənclər evi bizə nə verir? Gənclər evlərinin fəaliyyət istiqamətləri və xidmət sahələri. Qeyri-formal təhsil. Sağlam həyat tərzi, gənclərin iştirakı, psixososial dəstək, peşə seçimi, informasiya məsləhət, asudə vaxtın təşkili, könüllülük hərəkatı, liderlik.
Bu maraqlı videonun müəllifi, video çarxının müəllifi və eyni zamanda layihənin rəhbəri Toğrul Cəfərovdur. Xoş gəlmisən Toğrul. Xoş gəldin. Bir az istərdim özün haqqında ümumi məlumat verəsən, daha sonra keçək sənin haqqında danışacağımız layihənə. Olar. Mən Toğrul Cəfərov, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının 3-cü kurs tələbəsiyəm. Çox xoş. Bəs layihə haqqında biraz keçək məlumat alaq ki, adı nədir və bu ideya hardan gəlib? Layihənin adı Gənclər Evi, Gənclər Nevidir. Layihə Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun 8-ci qran müsabiqəsinin qaliblərindən biridir. Layihənin əsas məqsədi rayon gənclərinin gənclər evlərindən xəbərdar olması və gənclər evinin fəaliyyətini işıqlandırmaqdır. İdeya hardan gəldi bəs? İdeya, mən onun ilk öncə deyim ki, mən bir neçə müddətdir ki, Sabunçu rayon gənclər evində könüllü olaraq fəaliyyət göstərirəm. Bu gənclər evlərində elə özümü də bura daxil edirəm. Biz gənclər üçün çox sayılı fəaliyyətlər, imkanlar var. Lakin təəssüflər olsun ki, bir çox gənclər, bəzilərimiz bundan xəbərsizik. Düşündüm ki, bu layihəni belə bir layihə həyata keçirək, Gənclər Evinin fəaliyyəti ilə bağlı video çarx hazırlayaq və bunu rayonun təhsil müəssisələrində və digər yerlərdə təqdimatını eləyək. Rayon gənclərinin Gənclər Evindən xəbərdar olması üçün. Bəs niyə video çarx üsulunu seçdiniz? Biz ən azından rayonun təhsil müəssisələrində gedib adi şifahi şəkildə göstərsək, maraq az olacaq. Amma belə təhsil müəssisələrində gedib biz bunu göstərsək ki, video çaxla göstərsək, ətraflı şəkildə göstərsək, gənclərin marağı daha da çox olar deyə belə düşündük biz də. Sən layihə rəhbərisən, bəs komanda kimlərdən ibarətdir, komanda, kimlərlə çalışırsınız? Layihə rəhbəri mənəm, komanda isə birini Təmən video çarxın rejissoru Cavanşir Eladısoy, həm də mənim yaxın dostumdur Cavanşir Eladısoy. 8-ci qrant müsabiqəsinin qalibidir. Artıq nəticələr onda məlumdur. Bəli, bəli. Monitoring keçirilibmi və bu video çarx necə bir təsir göstərib? Nədir vəziyyət, son vəziyyət? Video çarxın nəticələri. Bəli, bəli. Video çarxın nəticələri, deməli, biz artıq təqdimatı yekunlaşdırmışıq. Bir çox rayonun təhsil müəssisələrində təqdimatı olunub. Rayonun gəncləri, yəni gənclər evinin fəaliyyətini artıq görüblər. Bizim hətta üzvlərimiz daha da çoxaldı. Sosial şəbəkələrdə ən çox bu layihə paylaşıldı. Yəni media səhifələrində, Facebook, Instagram səhifələrində daha çox paylaşıldı. Nə üçün sırf Sabunçu Gənclər Evi? Əgər mövzu, təbii ki, ola bilər siz oradansınız, amma mövzu Gənclər Evlərdirsə, bir çoxundan bir nəsə yığmaq olardı. Onsuz da bu, bildim. Bu layihədə tək Sabunçu rayonuna xas olan belə deyək, fəaliyyətlər göstərilməyib. Burada ümumi Azərbaycanda olan 36-dır, səhv eləmirəmsə, ya 35 gənclər evinin ümumi göstərilib. Yəni, bütün gənclər evlərinin bu fəaliyyətləri var. Hətta mən deyərdim, regionlarda olan gənclər evlərində daha çox deməli, fəaliyyət istiqamətləri var. Bunu da qeyd etmək istəyirəm, əziz gənclər. Düşünürsənmi ki, gənclər evinin olduğu haqqında məlumat alandan sonra gənclərin ora gəlməsi marağı olacaq? Əlbəttə ki, artıq, yəni, dediyim təcrübə kimi, bunu göstərir. Məsələn, mənim təcrübəm bunu göstərmir. Bu, yəni, artıq biz dediyimiz kimi təqdimatı yekunlaşdırdıq. Bunu görən gənclər gənclər evinə üz tutdular artıq. Yəni, bura üzv olmaq üçün, burada olan layihələrdə iştirak eləmək üçün. Mən özüm belə könüllü olanda orada, yəni, belə bir layihə həyata keçirəcəyimi bilmirdim. Sadəcə ondan sonra gördüm, orada təcrübə qazandım. Gənclər evində nəinki layihələr, bir çox fəaliyyətləri var. Burada conversationlar olur, gənclər istədikləri vaxt, yəni burada gəlib qoşula bilərlər conversationlara. İdman sahələri var burada, masaüstü, tenis, bilyard zalları, fitness, trenajör zalları var. Yəni gənclər gəlib burada iştirak eləyə bilərlər. Sən həm də orada çalışırsan, ona görə bu sualı tam rahatlıq məsələnə ünvanlaya bilərəm ki, nəinki yararlanmaq, eyni zamanda elə gənclər ola bilər ki, öz istedadını digərlərlə bölüşsün, öz müəllimlik bacarıqlarını bölüşsün. Bu gənclər üçün nə kimi imkanlar var gənclər? Bu gənclər üçün, yəni, əgər, belə deyək, bir müəllimə kimi rəssamlıq, məsəl üçün, rəssamlığa daha da marağı olan bir müəllimə gəlib orada könüllü olaraq fəaliyyət göstərə bilər rayonun gənclərinə.
Yəni həmin dərslər deyə bilər. Razıyam səndən. 2014-cü ildə Suraxanı Gənclər Evində Azərbaycan Könüllü Xidməti bir layihə təşkil olunmuşdu. Və mən həmin Suraxanı rayon Gənclər Evi üzrə supervisor idim. Ora gələn gənclər hansı ki, könüllü gəlmişlər. Onlar heç bir qarşılıq gözləmədən gəlmişlər. Bugün maaşlı işçi kimi orada çalışırlar. Yəni gəncin könüllülük təşəbbüsünün nəticəsi olaraq bugün həmin gənc özünü maddi cəhətdən də təmin edə bilir. Mən özüm yəni könüllülük deyəndə ilk ağla gələn bəlkə də Bakı 2015 Avropa oyunları olur. Mən orada da könüllülük kimi fəaliyyət göstərdim. Ondan sonra Formula 1 oyunları gəldi. Yenə də orada da könüllülük kimi fəaliyyət göstərdim mən. Yəni bu marağıma səbəbindən əslində. Əla. Bu sevgi, bu könüllülüyə olan maraq səni daha uğurlu yerlərə aparsın və həyatdan da daha çox zövq almağı təmin eləsin. Ümidvaram, çox sağ ol gəldiyin üçün, layihəni bölüşdüyün üçün. Sizə təşəkkür edirəm, məni dəvət etdiniz bu gözəl verilişə. Təşəkkürlər, çox sağ ol. İnsanın sağ tərəfi sol tərəfindən daha qüvvətlidir. Ona görə biz əksərən işlərimizi sağ əlimizlə görürük. Amma solaxaylar da az deyil. Elə 13 avqust məhz solaxaylar günüdür. Demoqrafiya ilə məşğul olan alimlər sübut edirlər ki, onların sayı ildən ilə artmaqdadır. Bizim Maq Əfranın yadına düşüb bu mövzu ki, çox maraqlı bir mövzudur və bunu araşdırıb gəlin birlikdə bu maraqlı mövzu ilə bağlı sujet izləyək. Onlar sol əllə yiyir, sol əllə iş görür, elə həmin əllə də yazırlar. Cəmiyyət onları soloxay adlandırır. Maraqlıdır ki, təkcə insanlar yox, heyvanlar da soloxay ola bilirlər. Məsələn, qütb ayılarının hamısı sol pəncəli doğulur. Amma bu, insanların soloxay olması qədər diqqət çəkən məqam deyil. Bugün dünyada 500 milyondan çox solaxayı var ki, bu da əhalinin 2-3%-ni təşkil edir. Hətta ilin bir günü onlarındır. Hər il avqust ayının 13-ü Ümumdünya Solaxaylar Günü kimi qeyd olunur. Ölkəmizdə də bu vərdişə sahib kifayət qədər insan var. Onlardan biri də qəhrəmanım Muraddır. Murad Azərbaycan Dillər Universitetində təhsil alır. İlk dəfə məktəbə gedəndə solaxay olduğu müəyyən edilib. Valideynləri bunu normal qarşılayıb. Çünki Muradın anası və dayıları da solaxaydılar. İbtidai sinif müəlliməm valideynlərimə demiş ki, bəs Murad sol əllə yazır, onu sağ ələ keçirin. Amma valideynlərim ona qarşı çıxdılar, deyək ki, solaxaydısa da solaxaydə qalsın. Ailəmizdə anamda solaxaylı var, amma anam işləri sol əllə görür, amma sol əllə yaza bilmir. Bir də uzaqda olsa dayılarım solaxaydı, amma onlar da heç biri sol əllə yazmır, yalnız sol əllə iş görə bilmir. Yəqənə odur ki, yəqənə mənəm ki, sol əllə həm yazıram, həm də iş görə bilirəm. Muradın solaxay olması onun inkişafına mani olmayıb. Əksinə, bəlkə də kömək edib. Bugün o, dərin düşünmə qabiliyyəti tələb edən şahmat oyunu üzrə çempionatlarda iştirak edir və uğurlara imza atır. Elə araşdırmalara görə o da müəyyən edilib ki, solaxaylar daha dərin təfəkkürə malik olurlar. Onlar sağla işləyən insanlara nisbətən informasiyanı effektli şəkildə mənimsəyirlər. Amma solaxay olmağın öz çətinlikləri də var. Məktəb vaxtı daha çox problem idi solaxay olmaq, hətta universitetə daxil olanda, universitetdə oxuyanda müəyyən problem yaratdı. O da ki, bir partada oturanda müəyyən problem yaradırdı. Və bir də hansısa bir ziyafətdə olanda, məsələn, toyda və hansısa bir məclisdə olanda, yemək götürəndə və bir qadan və qaşıqdan istifadə edəndə dəyirsən ona. Onda məcbur olsan ki, əllərini elə qoyarsan ki, biləklərin yuxarı qalxmasın. O da problem yaradır adama. Solaxaylar bəlkə daha çox səbirli olurlar. Bir dəfə oxumuşdum, solaxaylar sağ əllərə nisbətən 20-30% daha çox pul qazanırlar və solaxaylar sağaylara nisbətən belə deyək, oxuduğuma görə yəni 140 dəfə daha çox iş qabiliyyəti olur. Doğrudan da dünyada məşhur insanlar arasında solaxaylar kifayət qədərdir. Siyahıya dahi fizik Albert Einstein, musiqi duhası Beethoven, yazıcı Mark Twain, əfsanəvi futbolçu Pele, böyük ingilis siyasətçisi Winston Churchill kimi insanları daxil etmək olar. Macılar, hansı əldən istifadə edirsən et, bu inkişafına mani olmur. Yetər ki, öz üzərində işlə və uğur qazan.
gənclərin, xüsusilə də tələbələri bir araya toplayan ən böyük qurumlardan biri də Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqıdır. Və gənc dedikdə, xüsusilə də tələbə dedikdə, deməli, hər gün yeni bir layihə var, hər gün yeni bir uğur var. Elə bu haqda qonaqlarımızla danışacaq, onları böyük məmnuniyyətlə studiyaya dəvət edirəm. Salam dostlar, xoş gəlmişsiniz Magin studiyasına və gəldiyiniz qurum, yəni Tələbə Gənclər Təşkilatları İttifaqı Azərbaycan gəncliyi üçün yeni bir anlayış deyil və çox da tanışdır. Amma ola bilər ki, yeni tələbə adını qazanan gənclərimiz var izləyənlər arasında. Onlara təşkilat haqqında məlumat verək. Ümumiyyətcə, İttifaq haqqında onu deyə bilərəm ki, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı 2009-cu il noyabr ayının 20-sində yaranıbdır. Bir ay sonra artıq bizim 7 yaşımızı qeyd edəcəyik. İndidən təbrik edirəm onda. Təşəkkür edirəm, çox sağ olun. Onu deyə bilərəm ki, 7 il ərzində biz bir çox böyük layihələr həyata keçirmişik. Onlarda misal olaraq Yaşayan Tarix layihəsini deyə bilərəm. 9 dəfə lideri məktəbimiz olub. Bunlarla və İşıqlı Həyat layihəsi, Gəzən Kitabxana, 9-cu Grand müsabiqəsindən ATGT-nin qalib gəldiyi bir layihə vardır ki, intellektual labirint. İntellektual labirint dedikdə biz nə başa düşürük? Bu, ümumiyyətcə, intellektual oyunlar ölkədə gənclərin marağı ümumiyyətcə çox böyük göstərilir intellektual oyunlara. İntellektual labirintdə bu biraz fərqli formatda olacaq, intellektual oyunların inkişafı üzərində olacaq. Məsələn, böyük bir məkanda, açıq bir havada, çox böyük bir məkan olacaq, müxtəlif cür komanda olacaq. Onlar düzgün suallara cavab verməklə, cavabları daha çox düzgün olduqca, bu qapılar onlar üçün açılacaq. Və beləcə də qalib komanda müəyyən olunacaq. Bu da ölkədə bu qədər layihələrin həyata keçirməyi bizim İttifaqın Gənclər və İdman Naziri maliyyə dəstəkli olur. Bundan əlavə Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondu maliyyə dəstəyi ilə, yəni qalib gəldiyimiz qrand müsabiqələrində bu qədər layihələr həyata keçirir. Bu hamısı nə üçündür? Yəni Azərbaycanda yetərincə gənclərə, onsuz da dövlət tərəfindən qayğı göstərilir. Biz də bir ittifaq olaraq, bir böyük bir təşkilat olaraq işləyirik bu layihələr üzərində, gənclərin həm asudə vaxtını səmərəli keçirməsi üçün şərait yaradırıq, həm də intellektual səviyyəsinin artması, dünya görüşünün artması, dostlar artıq elə bir ki, biz təşkilatda məsəl üçün mövzum nə qazanmışam, yəni savadlı və dünya görüşlü əhatəm genişlənib. Həqiqətən insanın maraq dairəsi artır, həqiqətən insanın yəni, maraqlı günləri olur və maraqlı xatirələri olur. Mütləq ki, sizin bunu anlamış olmağınız və bu sahədə davam etməyiniz də duymaq çox xoşdur. Mən keçid almaq istəyirəm sizə və bilirəm ki, siz baş koordinatorsunuz təşkilatda. Sizin vəzifəniz nədən ibarətdir və necə gedir sistem, necə işləyir sizdə təşkilat? ATGT-də Korporativ Əlaqələr Departamentində baş koordinatoram. Görüşlərin təşkil hissəsində baş koordinatoram. Burada bizdə bir çox əsasən idmançılarla görüşlərimiz olur. Məsələn, son 3-4 həftə içərisində bir çox idmançılarla, məsələn, Rafael Ağayevlə, Teymur Aslanovla, Fərdi Mansurovla görüşlər, Namiq Abdullayevlə hətta görüşlərimiz baş verirdi. Burada gənclər həqiqətən də çox maraqlıdırlar, yəni görüşlərdə çox aktiv olurlar. Biz görüşlər təşkil etmədən öncə, yəni eventlər yaradırıq ki, uşaqlar yəni məlumatlandırılsınlar burada. Düşündüyümdən əslində daha çox maraq olur. Yəni gəlirlər, çoxlu suallar verirlər. Namiq Abdullayevlə olan görüşdə sual vermişdilər ki, bu idman növünü seçməsə hansı idman növü ilə məşğul olardı? O da hətta cavabında futbolla məşğul olduğunu bildirmişdi. Yəni, gənclərimiz həqiqətən də əslində maraqlıdırlar burada. Bu layihənin gənclərə verdiyi nədir? O zaman necə deyə bilərik? Məsələn, bizdə orada ən çox idman akademiyasından gələn uşaqlar var idi. Yəni, bunlar da öz yönlərini seçirdilər. Yəni, məsləhətlər alırdılar, maraqlanırdılar. Özüm üçün isə, yəni mənim özümün də suallarım çox olurdu. Yəni idmanla çox da yox, müəyyən qədər maraqlandığım üçün yəni suallarımı verirdim və cavablarını alırdım. Hətta ATGT-də Hüseyin bəy də dediyi kimi əlavə olaraq, yəni həqiqətən də çox gözəl bir ətraf qazanmışam. Dünya görüşü çox yüksək olan gənclərlə tanış olmuşam. Yəni mənim üçün həqiqətən də bu böyük bir hədiyyə kimi bir şeydir. Təbii ki, gənclərin şəbəkələşməsi bu uğurların qat artması deməkdir. Mən keçid almaq istəyirəm Nurlana. Bilirəm ki, o könüllüdür ATGT-də və necə tanış olub bu təşkilatla və indiki oradakı işi nədən ibarətdir?
İkinci salam, mən Sumqayıt Dövlət Universitetində oxuyuram. Neçənci kursda? Üçüncü kurs tələbəsiyəm və hal-hazırda Filologiya Fakültəsinin tələbə cəmiyyətləri təşkilatı üzrə sədriyəm. Bundan əlavə olaraq mən ATGT-yə bir aydır könüllü kimi fəaliyyət göstərirəm, yəni orada koordinatoram, korporativ əlaqələr departamentində. Mən onu qeyd edirəm ki, ilk öncə mən ATGT haqqında ümumi məlumatım yox idi, amma tələbə cəmiyyətləri təşkilatının fakültə sədri olmuşam. Yaradıcılıq emanətxanası oldu avqust ayında, hansı ki Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi ilə keçirilmişdir. Onlar bizim qonağımızdır, onlar sizə deyim ki, möhtəşəm bir layihədir. Gənclər danışdıqca adam orada olmaq istəyir. Bəli, bəli, elədir. Mən orada Hüseynlə tanış oldum, yəni bizim direktorumuzla. O mənə təklif elədi ki, sən təşkilatda könüllü ola bilərsən, koordinator ola bilərsən. Mən dedim ki, yəni onsu da mənim ictimai fəaliyyətə olduqca marağım var və çalışdığım qədər, əlimdən gələn qədər də ictimai fəaliyyətlə məşğul oluram. Hüseynlə qayıtdıqdan sonra əlaqə saxladım və gəldim ATGT-yə üzv oldum və bunun üçün də çox şadam. Bir ay olmağına baxmayaraq, həqiqətən ictimai fəaliyyət mənim özümdə xeyli dəyişikliklər, xeyli inkişaf kəşf etmişəm. Məsələn, mən idmançılarla görüşdən danışmaq istəyirəm. Mən özüm də idmanla məşğul olmuşam. Şəxsən idmançılarla görüşdə mən xeyli nüanslara diqqət edirəm. Məsələn, onlara sual verirəm ki, siz hansı onların BD-də indiki dövrlə əvvəlki dövrün fərqi xeyli çoxdur. Onların öz keçdikləri zəhmətli yollarından danışırlar. Yəni necə biz olmuşuq. İndiki hal-hazırda dövr isə həqiqətən fərqlidir də. Yəni idmançılar üçün indi şərait lap çoxdur, nəinki əvvələ nisbətən. Biz onlarla danışırıq, xeyli suallar veririk. Onların necə keçdikləri yollardan danışırlar və onların diqqət edirik ki, diqqət edici onlar bizə həm də motivasiya mənbəyidir. BD biz onlardan motivasiya alırıq. Mən şəxsən keçən və Teymur Aslanovla, yəni bodybuilding ilə məşğul olur, Avropa çempionu. Mən onunla xeyli söhbət elədim və o ilk içəri otağa girəndə dedim ki, mənim sizə xeyli sualım var, çünki mən də bu idmanla məşğulam. Ona xeyli sual verdim, həqiqətən o hər sual verdikcə mənə baxırdı, çünki ən çox sualı mən verdim zalda. Ondan mən xeyli motivasiya götürdüm və özümə qeyd elədim ki, inşallah gələcəkdə bir gün məşq edəcəm. Belə, ictimai fəaliyyət ümumiyyətlə mənim həyatımda çox dəyişiklik elədi. Mən yeni ətraf topladım, bir ay olmağına baxmayaraq həqiqətən yeni insanlar özümü kəşf edirəm. Bu çox gözəldir, amma mən həmçinin təcrübə haqqında soruşmaq istəyirəm ki, bir təşkilat, Azərbaycan xüsusilə gənclər təşkilatı, eyni zamanda gələcək üçün təcrübə mənbəyidir. Çox önəmli şeyləri öyrənirik biz oradan. Sənin öyrəndiyin bu bir ərazində nələrdir? Bir ərazində öyrəndiyim ən vacib şey komanda ilə işləmə bacarığıdır və görüşlərin, işlərin təşkil olunmasıdır. Halbuki hansı ki, mən əvvəl komanda ilə işləmə bacarığım həqiqətən çox zəif idi, amma bu bir ay ərazində Hüseyn bəylə, Əfsanə xanımla birlikdə bu komanda ilə işləmə bacarığı, işlərin təşkil olunması, tələbələrin qəbul olunması, yerləşdirilməsi, bunlar hamısı həqiqətən insanın özündə inkişafı görürsən yəni. Razıyam, çünki tək işləmək daha asandır. Elə gəlməsin ki, tək işləyirəmsə bu çətindir. Komandada işləmək daha böyük menecment bacarığı və sər tələb eləyir. Mən Hüseyn bəyə qayıtmaq istəyirəm. ATGT-də çalışmaq istəyən gənclər, könüllü olmaq istəyən gənclər hansı keyfiyyətlərə malik olurlar? Hardan gəlirlər? Necə məlumat alırlar və bu maraq siz məsələn dəvət eləmisiniz Nurlanı, amma digər dəvətlərmi necə olur? Necə cəlb eləyirsiniz həmin gəncləri? ATGT ümumiyyətlə 104 dənə tələbə gənclər təşkilatını özünə birləşdirən bir böyük bir təşkilatdır. Yəni ittifaq olaraq biz bütün TGT-ləri birləşdiririk. Məsələn, bizdə vakansiya elan olunur il ərzində bir dəfə, məsəl üçün sentyabr ayında müxtəlif cür departamentlərə. Məsələn, bizdə ümumiyyətlə departamentlər çoxdur. Korporativ əlaqələr var, layihələr, İşçi qrupları departamenti, elm və təhsil, IT departamenti, informatika, kommunikasiyalar texnologiyaları. Və buna uyğun da gənc istədiyi departamentdə çalışa bilər. Bəli, istənilən vakansiya elan olunur, sonra onlardan müsahibə götürülür. Məsələn, ümumi onun dünya görüşü haqqında, ümumi onun həyata baxışı haqqında və təşkilatlar haqqında, gənclər sektoru haqqında, bir gəncin sosiallaşması haqqında məsələn müəyyən bir suallar verilir. Sonra da ona uyğun olaraq götürülür və artıq ittifaqda könüllü fəaliyyətinə başlayır. Yəni bizdə ümumiyyətcə nəinki bizim departamentimiz, biz ittifaq olaraq elə olur ki, məsələn, işçi qrupları, layihələr, elm və təhsil və bütün bizim departament hamımız birgə çalışırıq. Ümumi könüllü həyat haqqında da mən məsəl üçün təzə gələndə 2014-cü ilin oktyabr ayları idi. Artıq 2 ildir də oradayam, 2 ili keçib təxmini. Mən təzə bizim sədrlə tanış olanda Şahin müəllim İsmayılovla ümumi bizim hamımıza ittifaq haqqında məlumatlar verirdi və bütün könüllülərlə mütəmadi olaraq görüşür. Onların məsələn ümumi elə könüllü var ki, məsələn nəydənsə utanır. Bəli. Məsələn nəydənsə çəkinir, özünə qapanıq insandır. Hətta Şahin müəllim o haqqda da onlara məlumat verir, onlara motivasiya verir bir növ və fəal olmalarında,
onların önə getməklərində, önə çıxmalarında, üzə çıxmalarında çox böyük bir dəstək olur bizə. Bəli, əlbəttə, motivasiyası olmayan gənc onsuz da olduğu yerdə qalmayacaq və yaxud işi az olan gənc orada qalmayacaq, iş axtaracaq. Baxmayaraq nə qədər tənbəl insan olsa da, hər zaman bunun arxasınca qaçır və bilirəm ki, təşkilata gələn gənclər həm işləyirlər, həm də təşkil elədiyiniz layihələrlə əylənirlər, öz gəncliklərini yaşayırlar və mən sizin hər birinizə və təşkilatınıza uğurlar arzulayıram və gənclər sayəsində verə biləcək maksimal uğurları 2017-ci ildə də sizə diləyirəm. Fərqi yoxdur iş vaxtı və yaxud işdən sonra. Əsas odur ki, gənclərlə bağlı harda, nə zaman nə baş verirsə, Mike Xəbər də oradadır. Gəlin birlikdə izləyək. Dahi bəstəkar Üzeyir Hacıbəyevun Ev Muzeyinin sərgi salonunda Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə Humay Fərəcovanın Musiqisi Rəssamlar adlı fərdi layihəsi həyata keçirildi. Bugünə qədər biz musiqi aləmində, musiqi sənətində ixtisasca ifaçı, musiqişünas, bəstəkar kimi tanıdığımız sənət adamlarının rəssamlıq sahəsində olan bacarıqları da üzə çıxartmaq idi. Və bu baxımdan biz 20-dən artıq belə deyək də, musiqiçinin rəsimlərindən ibarət həm sərgi keçirtməyi nəzərdə tutmuşuq, eyni zamanda zamanda da onların rəsimlərindən ibarət kataloq tərtib etmişdik. Layihə çərçivəsində həm də Musiqiçi Rəssamlar adlı kataloqun təqdimatı baş tutdu. Təqdimatda bir sıra sənət adamları, qonaqlar və media nümayəndələri iştirak edirdi. Tədbir kiçik konsert proqramı ilə davam etdi. Bacılar, yolumuz biraz uzağa. Dünyanın ən yüksək yaşayış məntəqələrindən olan Quba rayonunun Xınalıq kəndindədir. Dəniz səviyyəsindən 2350 metr yüksəklikdə yerləşən bu kəndə səfərimizdə təbiət bizi öz şıltaqlığı ilə qarşıladı. Kəskin qar yol boyu bizə çətinliklər yaratsa da, əsl maq məqsədindən dönməz deyib yolumuza davam etdik. Və nəhayət, gəlib çatdıq mənzil başına. Gəlişimizin məqsədi isə Gənclər və İdman Nazirliyi və Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının birgə təşkilatçılığı ilə həyata keçirilən və yerli kənd gənclərinin inkişaf proqramı çərçivəsində baş tutan Azərbaycanın Dövlət Müstəqilliyi gününə həsr olunmuş gənclərin milli vətənpərvərlik ruhunda yetişdirilməsi adlı tədbirdir. Tədbirin məqsədi kəndlərdə yaşayan gənclər ilə işin bir istiqamət kimi təbliğatının aparılması, gənclər təşkilatlarının kənd gəncləri ilə əməkdaşlığa stimullaşdırılması, onların bilik və bacarıqlarının üzə çıxarılması, kəndlərdə insan resurslarının inkişafına təkan verilməsi idi. Gənclik yeni nəsil deməkdir. Kökünə bağlı, əcdadının yolu ilə gedən milli mənəvi dəyərlərinə sadiq, əyilməz, alınaçıq, həm də tükənməz gücdür. Bu sözlər bir zamanlar Füzat jurnalında dərc olunmuşdu, amma 21-ci əsrdə belə öz aktuallığını itirməyib. Bugünlük də Magin mesajı bəlli olduğuna görə, mən artıq sizlə sağollaşa bilərəm. Özünüzdən müğayət olun. Görüşərik.